Əmək pensiyalarının orta aylıq məbləği 2019-cu ildə 263,59 manat, 2020-ci ilin ilk yarım illiyində 297,85 manat təşkil edib. Oxu24.com xəbər verir ki, bunu parlamentin bugün keçirilən plenar iclasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Onun sözlərinə görə, 2020-ci ilin sonuna bu göstəricinin 301,1 manat, 2021-ci ildə isə 338,89 manat təşkil edəcəyi proqnozlaşdırılır. Yaşa görə pensiya isə 370 manat təşkil edib, deyə bildirilib.